Bunu daxili qoşun hardadır? Bak gördüyünüz kimi polislər buradadır. Mitingin kənarındadır. Asayişi qorumaqla məşğuldurlar. Gürcü polisi ümumiyyətlə müdaxilə eləmir mitinglərə. Sadəcə asayişi qoruyur. Siz mitingin içərisində polis çox az hallarda görə bilərsiniz. Amma aksiya, imkan olar ki aksiyanın miting meydanının kənarında dayanıblar. Baxın görə bilərsiniz burada. Miting orada keçirilir. Parlamentin qarşısında keçirilir. Amma polislər isə çox kənarda. Ancaq kənarda polisləri görə bilərsiniz. Baxın. Mən çalışacağım indi yuxarıdan sizə göstərim mitingi. Gördüyünüz kimi kifayət qədər insan bu aksiyaya qoşulub. Baxın. Noyabrda Gürcüstanda prezident seçkilərinin ikinci turu keçirilib və bu ikinci turda iki namizəd, Qriqol Abbaşadze və xanım namizəd İvanaşvilinin dəstəklədiyi keçmiş Saakaşvilinin vaxtında keçmiş xarici işlər naziri, həm diplomat olmuş xanım namizəd qalib gəlib 59% səslən, amma müxalifət bu seçkini qəbul eləmir, nəticələrini qəbul eləmir. Həm prezidentiyə namizəd Qriqol Vaşadze, həm Mixail Saakaşvili nəticələri tanımadığını bildirib və növbədən kənar prezident, daha doğrusu parlament seçkilərinin keçirilməsini tələb edib. Hal-hazırda ona görə Tiflisin mərkəzində, baxın, parlamentin önündə aksiya keçirilir, etiraz aksiyası keçirilir. Aksiyanın əsas şüarlarından biri də növbədən kənar parlament seçkiləridir. Gürcü müxalifəti deyir ki, İvanaşvili Gürcüstanda artıq korrupsiyasız Gürcüstanı məhv eləyib. Gürcüstanda rüşvət, korrupsiya baş alıb gedir, qanunsuzluq baş alıb gedir. Müxalifət bunu bildirir və bunun təcili olaraq qarşısını almaq lazım olduğunu bildirir. Ona görə xalqı etiraz aksiyalarına səsləyir. İndi birazdan mitingə Mixail Saakaşvili də internet üzərindən canlı qoşulub çıxış eləyəcək. Amma bir fərqli məqam var Azərbaycandan fərqli. Burada polislər qətiyyən mitingə müdaxilə eləmirlər. Dəfələrlə burada miting çəkilişi eləmişik. Amma polislər müdaxilə eləmir. Özdə ümumiyyətlə mitingin tam kənarlarında qalıb sadəcə təhlükəsizliyi təmin eləməyə çalışırlar. Thank you.
Hani mitingin ətrafında siz polis görə bilməzsiniz. Mitingin daxilində ümumiyyətlə polis yaxın durmur. Sadəcə kənarda durub təhlükəsizliyi təmin edir. Kimisə həbs eləsin elə bir söhbət burada yoxdur. Hətta televiziyalar, dronlar çəkiliş də aparılır. Hal-hazırda Gürcüstanın bir neçə televiziyasında bu miting birbaşa yayımlanır, yəni canlı yayımlanır. Oradan da izləmə olar. Gördüyünüz kimi mitingdə məşqlər yandırılır. İndi hal-hazırda birazdan